Səmimi desək, bu video üçün belə bir introm yoxdur xüsusi, amma siz bilin də, bu video 16 plus yox 18 plusdur və bu videoda görəcəyiniz şeylər sizi həyatdan soyuda bilər. Amma yenə də hamısını hər şeyi sizin özünüzə buraxıram, yəni sizin fəsadlığınızdan çox şey asıldı, fəsadsız ya yox. Vabşim, belə balaca uşaq oyunudur, xoş izləmələr. Kanala abunə olmağı və bildirişlər açmağı unutma. The good time garden, qəşəy vaxt baxca. Bəli, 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 anormal oyunlar gəlir. Mən İzzət Regenta Septem və kanalıma xoş gəlmişsiniz. Oyunu hardansa tapmışam, maraqlı oyundu, qəşəy oyundu. Göründüyü kimi ilk əvvəl çox pis görünə bilər, amma pis deyil, çox masum, çox bəbiş oyundu. Oyunu necə başladaq? Prosta bilmirəm, hardansa gəldi mənə təbki bu oyunu oyna, hardansa məsləhət gəldi. Və bu nədir? Meşədir, meşə. Prosta meşə nə qəşəng rənglərindəndir belə. Və uyda. Tak, yeriyən pox görürəm. Aha, hə nə oldu? Mouse yoxdur. Ah, düymələri basıram. Soğan, soğan açıldı, aha. Allah bu nə? Bu nə də la? Bu nə oyundur? Oh, that ass. Tak, yox, belə duraq. Bu nə də la? Nə, bu, yeriyən pox nədir bu? Götürmək olmur. Ah, şapalaq vura bilirəm. Şapalaq dəymir amma bunlara. Hey, qurt var burada. Bu nə oyunda la? O, qurbağa. Hə, qurbağa, qurbağa, nara, qurbağa çox lom kimi baxır. Mən nə eləyim sənə? Şapalaq vurum daşa. Ya bəlkə bura gəlsək qurbağa dilini açdı, bizə atdı nəsə. Allah nə biləmi? Bu, məni burada fikrimi yayındıran bir şey var. Oh! Dağardım hala! Dağardım hala! Dripping! Dripping! Tak. Da... Çox anormal səslər çıxır və... Aaa! Aaa, çiçəyin suyunu içirir qurbağa. Fikir ver. Aaa, dayan, mən onu nətər elədim. Aha, en düyməsindən suluyuruq. Su haradan gəlir, çıxır, bilmirəm. Nəsə, nəsə, bu oyundan heç xoşum gəlmir. Bu oyun belə şirin görünməyinə baxma, göbələklər niyə elədi? Xayiş edirəm, fəsadlığınızı qoyun kənara. Göbələklər bitin görüm. Oba. Şapalaq qoyanda nəsə olur? Şapalaq qoy görüm. Heç nə olmur. Dax, yox, bu göbələklərin nəsə bir rolu olmalıdır da məntiqə görə. Ah, götürdüm göbələyi. Yaxşı, gedək, gedək, gedək. Aaa, bu nə dala? Dər ver yeyim, ağzıma qoy bunu, yaxşı. Nə tər qoyum? Al. Uy bilə. I will you better not stop now. Nə? Alın bit fazonda bax. Alın bit fazonda bax, narkomana oxşuyur. Gözdə görüm, bir də göbələ gətirə bilirəm. Bunun bit fazonda bax, ala. Qoca arvada oxşuyur. Gəl yedə yaxşı, gəl ay göbələ, gəl. Nə eləyək? Tak, məqsəd ümumiyyətlə bu oyunda nədir bilmirəm, ağacların götü var. Uyda. Yaxşı. Yaxşı. Bunu YouTube ban eləyəcək. Yaxşı, gəlin təsəvvür eləyək ki, bu göbələklərdir. Göbələklərdir da bu. Məncə göbələklərdir. Bu oyunda neçə yaş limiti qoyum? Bu nədə ala?
Haydi hemen bu oyununa. Ve valideynik biz. Gel görme sen kime yedirirəm. Aha nə baş verir, aha bu nə narkoman oyundu, mən oyunu açanda bildim bu oyunun nəsə poxu var. Aha bu nə oyundu ala. Gel, bunu da sənə yedirək, kimisə uşağını yedirik sənə. Oh. Aha, ana südü nə, nə ana südü ala. Vay bülə, böyüyür getdi də, bu nədir ala. Yaxşı davam elə görək buralarda nə var başqa. Aha, indi kimsə kimisə yiyir. Yiyib daha doğrusu üzə. Aa. Yumurtasını götürməlik. 100%. Vidina fasonuna bax onun. Bax, şapalaq qoyaq, heç nə olmur. Gə bir əkəy ağaca. Oh. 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 Oh, the juice is sliding down my big bird beak. Allah. Nə? Oy. Oy, oy, yumurta qırıldı. Nə oldu ala? Hə, gəl gedək. Gəl gedək görmə ala. O nə idi? Nə baş verdi ümumiyyətlə? Yumurta qırıldı, içindən başqa şey çıxdı. Təzədən başqa yumurtadır. Bu oyunu düzəldən nə çəkir? Yəni nə çəkib? Çəkdiyini mən də istəyirəm. Al ye. Al. Ay bilə. Nədir bu? Vəhşi bu varlıq nədir? Biz buna niyə yemək veririk? A, bu yolumuzu açır bu bizim. Yaxşı, ona boss deyək. Nə bilim, başqa nə deyim? Aha, oyun get-gedə daha pis şeylər gör. Ah, burada yer var ki getməyə. Oy, oy. Oy, oy. Oo. Oo. Məqsəd nədir? Ah, yemək aparıq, gözdə ala. Təzə yemək. Gəl, gəl gedək görək. Va, bir şey niyə aparıb o yedizdirirəm o şarik, o, bu nədir, hanı o? Gürcü xəngəli, hanı? Bu gürcü xəngəli niyə yedizdirirəm bilmirəm. Al, ye, prosta reaksiyası xoşuma gəlir, al, ye. Ona bax. So young, you have made her day. Nə, nə, nə qardım, nə elədim? Aha. Nə olur? Heç nə olmur. Yaxşı, gəl, davam eləyək. Davam eləyək. Buranı açmısan? Yox, buradan keçmək olmur. Buranı açmayıb hələ ki. Yaxşı, gəl, davam eləyək, görək oralarda nə var bu şey. Aşağı ilə getmədik biz. Oo, salam, deyir. Aha, mağaradır bu, nədir? Yox, ala, yarpağın içidir, nədir bu, haradır bu şey. Mən hələ sual verirəm, haradır bu. Yəni, bu oyunu oynadığımdan, bu 10 dəqiqədə oynayıram bu oyunu, yəni hələ sual verirəm. Aha. Oy bilə, bu nədir, ala? Ah, atıca apara bildim. Oo, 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 onun rəylərini mən, onun dediyi şeyləri mən tərcümə eləmək istəmirəm. Çünki yaxşı şeylər demir də, yəni. Qurbağanın uşağını aparıb, gürcü xəngəlini yedizdirdik. Vezinə də deyil. Tak, gedək bunu da yedizdirək gürcü xəngəlinə. Görək gürcü xəngəli bizə nə qarır. Al, al, ye, boğazında qalsın, al. Aha. Nə oldu? Yenə, yenə, yenə nəsə istəyirsən? Başqa yer tanımıram deyə elə eyni yerə qayıdıram. Gedək o fırtılığın qalan yarısını götürək əgər oradadsa. Belə baxanda oyunda pis bir şey yoxdur da, yəni. Ay, deyir, nəm olmaq zordur. Yalan deyərəm. Vallahi yalan deyərəm. Nəzərə alsaq ki, bax oyunda bir dənə o onu ay bilə, yox, nə isə. Oyunda əslində belə pis bir şey yoxdur, yəni. Hamısı sizin öz fəsadlığınızdır, əgər nəsə düşünürsünüzsə. Yəni məndən günah getdi. Ah. Ağazla getmək olurmuş ki. Aha. Ha, nə məsələdir? Ah! Mən suladıqca partlayır, bax, sıxılır. Why are you doing
canım, canım. Ala, bu ne dala? Oh, getdi. Yaxşı, gel gedək görək. Mən gecə saat 3-də boynu niyə oynayıram? Yəni, mən həyatda başqa heç bir məqsədim yoxdur mu? Yəni, həyat mənə heç nə öyrətməyibdir mi? Yəni, bunu mən niyə oynayıram gecə saat 3-də? Hansı ağılla? Vəbşə bunu kim mənə göndərib? Niyə göndərib bunu mənə? Amma axırı maraqlıdır da, yəni. Aha, doydun mu? Bəlkə bir dənə də? Ardan alımsa, day yol yoxdur, aç, hara gedim? Aa, yox, açdın yolu. Yaxşı, gedə bir dənə də alım, əl çək məndən. Qırıl. Oh, o gün. Aha, indi burada bizi nə gözləyirdi? Yəni, gözlə görək. Ay, belə. Oh, oh, nə tər elədim bunu? Aa. Oo, oo, oo. Bunlar söyrəy məni. Dər tötəşini görürük. Aa, arxamca gedir bu. Ağ mənlə gedir. Gəl, gedək səni gürcü xəngəlinə yedizdirim. Gəl, gəl. Aa, deyir, ət iylənirsən. Həm şey də donuz ət. Donuz əti iylənirsən, deyir. Yox, donuz əti deyil həm, mal ətidir. Aa, gedək, gəzək. Gedək, sən gör nə qəşə yerləri göstərəcəm. Gəl, gəl sənə gürcü mətbəxi ilə tanış eləyəcəm, gəl. Xəstə, pis sözümü hiss eləyirəm. Gəl, gəl, hələ özünü lap yaxşı hiss eləyəsən. Gəl, burada gürcü xəngəli var. Gəl, uy bilə, gürcü xəngəlinin ağzı su yaxdı. Gəl. Oh. Nə oldu, ala? Uy bilə. Oy bilə, gürcü xəngəli nəyə döndü, ala? Mən də gürcü xəngəlini yiyəndən sonra, yəni, belə olam. Hüso? Hmm, nə deyim? Bu oyunu mənə göndərən oğlan.